bir çox xüsusiyyətlərə malik unikal incəsənət növüdür. Rəngli şüşələrdən rəsm əsərlərinin yaradılma izlərinə qədim Romada, Bizans və Çin mənbələrində rast gəlmək mümkündür. Müxtəlif rənglərdə olan vitrajlar zəngin işıq boyaları əmələ gətirir. Müasir vitrajlar kiçik şüşə parçalarından hazırlanır və qurğuşun, polad yaxud plastik kütlədən hazırlanmış lentlə birləşdirilir. Naxışlar rəngsiz şüşə üzərində həkk edilir və ya kimyəvi üsulla vurulur. Azərbaycanda çox az sayda rəssam vitrajla məşğuldur. Çətin olmaqla bərabər insana çox gözəl zövq verir.